Azərbaycan kinosu son illərdəki inkişafına görə ona borcludur. Məhz o, tamaşaçıların kinoya itmiş marağını geri qaytarmağı bacardı. Onun filmləri Azərbaycanda son dərəcə populyardır. Ölkəmizdə elə adam tapmaq olmaz ki, bu filmlərə baxmasın. Gənc nəsil onun filmləri ilə böyümüşdür. Yaratdığı obrazlar tamaşaçıların yaddaşında silinməz iz qoyub. Adam hər dəfə onun filmlərinə baxanda əvvəllər görmədiyi yeni məqamları kəşf edir. Yəqin buna görədir ki, adamlar bu filmlərə sevə-sevə baxırlar. Kino sizin üçün nədir? Kino mənim üçün həyatdır. Mən kino ilə nəfəs alıram. Mən bir ay məsəl üçün çəkməyəndə özümü çox narahat hiss edirəm. Məsəl üçün indi çox danışırlar ki, bəs kino teatrlarımız işləmir, kinoya baxılmır, yaxud da ki, yaxşı ciddi kinolar çəkilmir. Amma mən bunlar heç biri narazı deyiləm. Çünki kifayət qədər ciddi kinolar çəkilir bugün və ümid edirəm ki, gələcəkdə də çəkiləcək. Yəni, bizim xalq buna qadirdir. Bizim axı, gənclər kinoteatrlara gedmirlər. Kinoteatrlara getmirlər, düzdür. Amma bunu nə iləsə əvəz edirlər. Məsələn, tutaq götürək, məhlələrdə qulutsuzlaşma yolu ilə bir-birlərinə gözəl filmlər göndərirlər və baxırlar. İlk dəfə baxdığınız film, sizi ruhlandıran film yəqin ki, hind filmləri olub. Yəni, kino çəkməyə, kinomatografı başlayanda siz hind filmlərindən ruhlanıb bu işə başlamışsınız. Yoxsa necə? Yox, qətiyyən elə deyil. Mən ciddi bir əsərlə, demək olar ki, 2005-ci ildə tanış olmuşam. Siz də xatırlayarsınız, Qazaq kinematograflarının çəkdiyi Öldüm Ana. Öldüm Ana filmi. Çox klassik, milli kinematografımızın klassiklərindən biridir. Mən inanıram ki, ona lazımı qiyməti bu gün verilmiş, amma gələcəkdə ona daha yaxşı qiymət verilmiş. Təbliğ eləmək lazımdır dünyada, bütün dünyada təbliğ eləmək lazımdır. Bütün dünyada, bütün dünya tanış olmalıdır oyuna. Mən ondan ruhlanmışam. Öldüm Ana filmi məni demək olar ki, sənətə gətirir. Valih elədiniz. Dəhşət valih elədim mənə. İnanmadım, gözlərimə inanmadım ki, Azərbaycan kinematografları belə bir film çəkə bilərlər. Və bizim millətə şərəf tam... Üstəlik bunun əyalətdə çəkilməsi... Başımızın ucalığa da bir sözü. Üfəsizin əyalətlərdən başlaması çox gözəl bir fakt deyilir mənə. Və bu film sizi kinoya gətirdi. Əlbəttə, bəli. Mən o filmə baxandan sonra içimdə nəsə elə bilir ki, baş qaldırdı, hansısa bir hisslər baş qaldırdı ki, yox, sən də çəkməlisən. Sən bundan daha yaxşılarını yaradırsın. Bəlkə də taleymiş, bəlkə də taleymiş. Əlbəttə, mən belə də düşünürəm. Bəzən gecələr yatmıram, bir siqaret yandırıb düşünürəm ki, bu tale etdi, bəli. Bəs sizin o vaxt kameranız var idi mi, yoxsa... Yox, kameram yox idi. Mən ona görə demək olar ki, biraz bədbin olurdum ki, mən bunun öhdəsindən gələ bilməyəcəm, amma mən çalışdım. Getdim, bir il afisiant işlədim, özümə yaxşı bir kameralı telefon aldım və ondan sonra afisiantlığın daşını atıb konduktor sıraqlar. Konduktorlar zərgəsinə daxil oldum, necə deyərlər. Sağ ol, sağ ol. Və ondan sonra başladım, konduktor işləyə, həm də sənəti davam elətdirdim, sənətimə başladım. Bu, ümumiyyətlə, yəni çox keşməkeşrə əzablı yollarla siz əlbəttə. Necə olur ki, siz filmləri çəkirsiniz? Yəni, biraz çəkiliş prosesi çox maraqlıdır, yəni hansı şəkildə çəkirsiniz? Biz düz deyirsən, çəkiliş prosesi maraqlıdır, amma maraqlılığın özündə də çətinliklər var. Çətinliklər bəzən adamın qarşısına elə vaxt da çıxır ki, adam hərəkət edə bilmir. Biz çox vaxt kafelərdə 20 manata danışırıq, gedirik bir qadın götürüb orada başlayırıq çəkməyə. Çox vaxt görürsən ki, bəzi qadınlar yəqin siz də bilirsiniz, indi sənətə laqeyddirlər. Bəli, bəli. Çox laqeyddir. Bəli, bəli, çox laqeyddir. Bağışlanmazdır. Ona görə də biz çox vaxt məcbur oluruq gizli şəkildə öz işimizi. Yəni, iş başında qəflətən kameranı çıxandırırsınız. Qəflətən kameranı işə salırıq. Xəbəri də olmur, indi sənətə laqeyddirini biz belə cəsalandırırıq. Bəs sizin yaradıcılığınızda hansı rejissor daha böyük rol oynayır? Yəni, hansı rejissordan təsirlənmişsiniz? Yaxşı sualdır. Mən biri var, öz el oğlumuzdur, yəni sabrımızda qalır, axabalı. Onun sənəti mənə çox belə vurğunam onun sənətinə. Onun sənəti ilə tanış olandan sonra mənim kinoya baxışım dəyişdi. Yəni, kökündən dəyişdi.
Bəs siz gənclərin əlində telefonda öz filmlərinizi görəndə hansı hissləri keçirdirsiniz? Əlbəttə ki, sevinirəm, fərəhlənirəm. Bir sənətkar üçün, bir sənət adamı üçün ən gözəl mükafat odur ki, onun əsərləri baxılsın, əgər yazıcısısa oxunsun, rejissorsa baxılsın. Mən də çox sevinirəm. Görəndə ki, bu ucuzla biri kiməsə göndərir, bunun səsini, o mesajın səsini eşidən kimi məndə bir sevinc hissi baş qaldırır sizinlə ki, hələ ki sən yaşayırsan, sən hələ ki yaşayırsan. Ömür boşa getmədi. Bəli, ömür boşa getmədi. Mən indi sənətin qələbəsinə inanıram. Deməli, sizin sənət prinsipiniz belədir də, kino, siqaret və vicdan əzabı çəkmək. Bəli, üçü birində. Üçü birində. O sənətkarın demək olar ki, ayrılmaz hissələri olmalıdır. Kino, siqaret və vicdan əzabı.